Faktik olarak Azərbaycan hakimiyyəti bu rejim insanlara elementar hüquqlarını həyata keçirməyə imkan vermiş. Tərtərdə öldürdülər, zorlayıblar. Millətin başı it oynatıblar, amma tədbir görmürlər. Hakimiyyət əllərində, məhkəmə əllərində, polis əllərində nə istəyirlər, onu da eləyirlər. Hətta iş oraya çatdı ki, bilirsiniz, 2019-cu ildə Xanlar Vəliyev zorlatdırıb, lomlatdırıb, toka verdirib, alçaldıb, təhqir elətdirib, işkəncə verdiyi adamları məcbur elədi, özləri və valideynləri, ata-anaları, qonşuları, qohumları çıxıb Xanlar Vəliyevi müdafiə etdilər. Mən bugün o çıxışların hamısını tam şəkildə sizə göstərdim eləyəcəyəm və bugünə qədər siz bizim efirdən görmədiyiniz adamları görəcəksiniz. Mən bunu niyə edirəm? İnsanlar bir mənalı olaraq bana düşünməlidirlər ki, heç bir halda, heç bir şəraitdə insan yalan danışmamalıdır. İnsan başqasına böhtən atmamalıdır. Sən əgər işkəncəyə məruz qalacağından, həbs olunacağından qorxub mənə böhtən atırsansa, deməli, sən şuuru şəkildə mənim də əsasız yerə işkəncəyə məruz qalmağım üçün, ailəmin başsız qalması üçün, həbs olunmağım üçün şərait yaradırsan, mən sənə niyə güzəşdirməliyəm? Deyə bildim sözümü. Kimsə o şey deyir, İqbal, PKK döyülü İqbal var, ha? O deyir ki, mənə ailəmlə təhdid edir, mən neyinə məliydim? Kim olsa onu sataram, yazıca gəlir. Söhbət görün, nədən gedir? Adam o qədər ləyəqəs adamdır, o qədər alçaq adamdır ki, bu İqbal. Bu adam şu açıq şəkildə deyir, ha? Deyir ki, mən kim olsa sataram. Kim olsa qurban verərim. Hakimiyyət məni işgəncə ilə seçim qarşısında qoyub. Kimi seçməli idim sizcə? Məni qadın ailə üzümlə təhdid edir ki, həbs edəcəyik. Kimi deysəniz, qurban verərim. Kimi deysəniz, qurban verərim. Kimi deysəniz, qurban verərim. İndi mən sizdən soruşuram, əziz vətəndaşlar. Məni ailəmlə təhdid edirlər. Məntiqədə baxana balçağım. Mən istəyirəm ki, cəmiyyət bu əxlaqın mahiyyətini düzgün başa düşsün və qınasın bu tip davranışları. Çünki məsələ təqdim edəcəyə materiallarda görəcəksiniz, şimdə nədən danışırlar. Deyir, mənim ailəmlə mənə deyil təhdid eləsələr, kimdə səz qurban verirəm. İndi sizdən soruşuram, mənə təhdid edirlər ailəmlə ki, arvadını qırın gətirəcək, gözün qabanı zorlayacaq, nəmli eləcək. Mən sən adını verirəm. Sənin arvadın qızın təhlükəyə düşdü mü? Mən kiməm? Əsən vətəndaş. Tərtərdə yenə hadisə baş verib. Məsələn, bəzilər dözməyib, üzə durublar. Və onların üzə durmasından istifadə edib, başqalarını öldürüblər, zorlayıblar, başdan it oynasıblar, ömürlü həbs veriblər. Bəziləri isə üzə durmayıb, ölüblər. Kim şərəfildir? Kim daha çox şərəfildir? Kim də çox ləyəqətlidir? Bilirsiniz, mən zəif idim, mən dözə bilmədim. Bu bir bəhanə deyil. Axı, valdə ananın da oğlu Elçin dözməyib kimisə uzandıra bilərdi. Bizim Mefrədə danışan zərəçəymişlər var ki, məni məcbur edirdilər ki, durfran kəsin üstündə. Adam mən durmadım. Bəzilər isə durublar. Və bugün də özlərinə belə bir bəhanə gətirirlər ki, dözmədim. İqbar Ağazadə kimi. Deyim, mənə həyat yoldaşımdan təhdid edirlərsə, mən istənilən adamı sataram, qurban verərəm. Belə çıxır ki, İqbal sabah arvadı ilə təhdid olunur deyə məni verir adımı. Dedim, mənim arvadım şu təhlükəyə. Anlamadım, sənin arvadının mənim arvadımdan artıqlı əskili nə ilə bağlıdır? Söhbət qadından, dostdan, namusdan getmir. Söhbət o situasiyada yaranmış o dediyim vəziyyətdə münasibətdən gedir. İqbal Ağazadə əxlaqı yanlış əxlaqdır. Yanaşma yanlışdır. Məni təhdid edirlər deyə, bilirsiniz, məni bugün nə qədər təhdid edirlər ailəmlə? Uşaqlarımla, gözünün qabanında baş verir bax hər şey.
Təhdid elədilər, yox, yox dedim, bir söhdə, vallahi söhdə sonra. Dedim, istiyiz, tutun güllərin özü bilərsiniz. Bu işimə durdurası deyil, hə? Sən mənim ailəmi, qızımı, oğlumu, nə bilim, həbs eləyəsən deyə, zorlayasən deyə, öldürəsən deyə, mən xalqımın haqq və uğrunda mübarizədən geri səkiləsi deyiləm. Və elədiyin hər bir namussuzluğun da qisasını alacağam, müddəq alacağam, bunu bilərsən. İqbal Ağazada əxlaqsızlığı isə tamam başqadır. Düzsün, satdı onu bunu, durun üzünə, öz ailəni xilas elə, başqasının ailə bu nakiş hərəkətdir, bu kişərəkət deyil ki. İqbal Ağazadənin hərəkəti nakilikdir. Ki sən öz ailəni xilas elə, başqasının ailəsinə təhlükəyə. Bu ne ki, burada nə qeyrət var, nə əxlaq var, nə namus var burada. Kişi öz qadının ailəsinin namusunu, başqa ailələrin namusunu təhlükə atmaqla müdafiə eləməz. Eşitiniz məni? Kişi öz namusunu, başqasının namusunu təhlükə atmaqla eləməz. Bu nakilikdir. Bunun insanlığın əlaqəsi yoxdur. İndi görün nə baş verir. 2019-cu ildə bir ilk dəfə başlayanda bir qrup adamı çıxartdılar və onların içərisində zərərçəkənlər var. İçində görənlər var. Başladılar Xanlar Vəliyə müdafiə eləməyə. Və mən onlara deyəndə ki, siz niyə bunu eləyirsiniz? Bəziləri bağışlarla bəhanə getirməyə ki, mənə təzik elədilər, mən işliydi, mənə qovardılar. Baxın, təzik verin, nasılsınız? Adam işdən qovulmaması üçün və yaxud da işlə təmin edilməsi üçün günahsız başqa kişilərin yatmasına şərait yaradır. Olan haqqını yalan böhtan deyir. Ki, onlar düz tutublar, olan günah olmasaydı, onlar tutmazdılar. Başa düşmədim. Bu kişilə yaraşar. Bu ləyaqəti davranışdır bu. Bax ha, sən mənim həyatımı təhlükəyə atmağını özünün işdən çıxarılma təhlükəri aradan qaldırırsan. Sən işdən çıxmamaq üçün mən həyatımdan çıxardırsan. Mənim varlığımdan çıxardırsan. Səni Xanlar Vəliyev başqa bir maddə ilə şərliyi pəhs eləməsin deyə məni vətənə xəyanətdə şərlətdir tutturmağa çalışırsan sən. Bunu kömək edirsən. Çıxıb evrə deyirsən ki, onları görən olmasa tutmazlar ki onları. Bu deyil, mən azadlıqda ev deyil. Ona görə də, heç kəsə güzəş sonrası deyil. Təhsilən vətənlər. Bu adamda çıxmalıdır efirlərə, bircə-bircə deməlidirlər ki, kim gəldi adı soyadı ilə. Kim gəldi, necə dedi, onları kiminizi şantaj elədi. Və onların bu ifadələrin əsasında da, hörmətli Qasım Məmmədov, mütləq o saxta, onlara müsaxta subutlardır Xanlar Vəliyev təşkil edir. Bu Xanlar Vəliyevin nə qədər qorxulu və əxlaqsız adam olduğunu bir daha subut edir ki, işkəncə verdiyi və verdirdiyi adamları təzədən bir daha şantaj edib, nə ilə şantaj edib, Qasım Məmmədov həm də onları araşdırmalıdır ki, bu Xanlar Vəliyevin əlində nə var ki bu danışan adamlara qarşı ki, bu qədər işkəncə və alçaldırmadan sonra onlar dönüb bir də Xanları müdafiə ediblər. Danışmalıdırlar. İndi əsəm vətənlər, diqqət ekrana, mən sizə bu günləri həm dünən bizim hörmətli Ərəstun Horuşlu Xural TV-də 23 dəqiqəli bir müsahibə verib. Orada çox ciddi iddiamlar irəli sürüb, ümumən cəmiyyətimizlə bağlı, müxalifətlə bağlı, hüquq müdafiəsilərlə bağlı, QHT-lərlə bağlı, hakimiyyətlə bağlı çox ciddi. Bugün onu sizə təqdim edəcəyəm. Bir çox tamaşaçımızın xaişi ilə Türkiyənin, Türkiyəli Azərbaycan Türkün 2 il bundan öncə efirə gedən bir çıxışını təqdim edəcəm sizə. Amma hamısından vacib bugün hesab edirəm ki, biz başlamalıyıq həmin bu Xanlar Vəliyevin dəstəkçilərindən. Diqqətlə xaiş edirəm. Baxın, mən heç bir kommentarə verəsə deyiləm, amma sizə bircə xaişim var. Bu adamları tanısaz, xaiş edin, burada mən çox adam bunları tanımıram bəzilərini. Söhbət pəncərəsində bir-biri onların növbəsi gəldikcə, gördüsə yazın kimdir, xaiş edin sizdən, oldu mu? Lütfən, adların, soyadları bir də hazır önündən da olurlar. Getdik. Qarabağ müharibəsi əlilləri, veteranları, Şəhid Ailələr İctimai Birliyinin Samar rayon Təşkilatının sədri Bəhram Şeydayev.
Həqiqətən də bizim yəni müstəqilliyimizi qazanmaqda böyük yəni rolu olan ulu öndərin yəni bu gün də biz onun təşkilat olaraq onun siyasətinin, onun ölkə qarşısında qoyub getdiyi o tövsiyələrini Ali Başkomandan İlham Əliyev cənablarını uğurla həyata keçirir və biz də onun ətrafında sıx birləşmişik. Düzdür, müstəqillik həqiqətən də çox ölüm itin bahasına başa gəlir. Yəni, şəhidlərin, şəhidlər verməklə müstəqillik başa gəlir. Yəni, hələ belə asan yolla başa gəlmir. Biz bu müstəqilliyi asan yolla başa necədən qazanmamışıq. Və ancaq... Doktorlar, bilən var mı? Bugün təşkilatın sədri kimdir? Müharibə Veteranları Birliyinin əllərini sədri belə bir təşkilat var. O təşkilatın sədri kimdir? Bu Mehdi Mehdiyevindir, yoxsa o bir sikə dayandı, Cəlil Xəlluq dayandı onundur? Bəzi ünsürlər, bu bizim müstəqilliyimizə, dövlətimizin yəni inkişafına, gündən günə də iqtisad həyatımızın inkişafına yəni çox xələr gətirirlər və şər böhtanlar artırırlar. Yəni bilirsiniz ki, 2017-ci ildə Tərtər bölgəsində, insanlı hərbi hissədə ermənilərə bizim zabit və... Ha, bunu, burada mən nə gözəl yazıb, bunu yazan. Ev ki, adı nədir bilmirəm, yazıb, kişi var misilsiz, yoxdur əvəzi. Özündən də ağır papağı gəlib. Kişi var, qeyrətini çəkib tərəzi, 150 qramdan aşağı gəlib. Allah belə qibar ağazadə kimidir. 150 qramdan da aşağıdır. Əskərlər yəni, tərəfindən satqınlıq yəni, edilmişdir. Həmən o satqınlığın da nəticəsi çox pis yəni, qutarmışdır. Yəni, çox ölkəyə, Müdafiə Nazirliyinə, şəxsi heyətə böyük yəni, ruh düşkünlüyü gətirmişdir. Və buna görə də bizim yəni, hüquq mühafizə orqanlarımız, hərbi prokurorluğun əməkdaşları çevik yəni, tərpənərək həmən insanları araşdıraraq və onları cəzalandırdılar. Yəni hansı ki cəzaların yəni, təsdiq edilməyən, yəni günahı olmayan insanlar buraxıldı. Ancaq hansılar ki bizim millətin mənəviyyatını, yəni onun əxlağına zərər gətirmək istəyənlər, yəni hüquq mühafizə orqanları tərəfindən öz cəzalarını aldılar. Və bunlara baxmayaraq, bunların havadarları da peyda olundu. Yəni bunların havadarları kimlərdir? Yəni ölkəni istəməyənlər, xalqı sevməyənlər, ölkəyə... Yəni bizim prezidentimizin uğurlarına ləkə gətirən insanlar başladılar mitinglər keçirtməklə, ixtisaslar yaratmaq məqsədi ilə bu insanlara bəraət qazandırmaq istədilər ki, bizim əskərlərimiz, bizim zabitlərimiz döyüşüblər, onlar yəni satqınlıq etməyiblər və onlar nahaq yerə tutulublar. Heç kim nahaq yeri tutulmur. Heç kim. Yəni ki, təqsiri olmayan, yəni heç vaxt necədərlər cəzalandırılmır. Bu geç-tez buraxılır. Təqsiri sübut edilmədi, yəni buraxılır. Və onların arasında da belə insanlar da olur. Hansı ki, təqsirləri sübut edilməyib, onlar buraxılırlar. Yəni. Mən şoxunu da tanıyıram onlardan. Ancaq hansı ki, dövlətə xəyanət edir, onlar öz cəzalarını yəni, almalıdırlar. Biz o torpaqları, yəni o vətəni gözümüz, bəbəyimiz kimi qormuşuq. Bu ölkəni yadelli düşmənlərə satmaq olmaz. Yəni bu ölkənin vətəndaşları
şeffaf, təmiz, xalqına, milletine sadiq insanlar olmalıdırlar. Ha? Gelib milleti satıb və öz havadarlarını da kızışdırıb araya salmağa ki, siz gedin, mitinglər keçirdin, bizə azadlıq istəyin. Onunla, yəni o insanların mənəvi hüququ da yoxdur ki, bu torpağın üstündə gəzsinlər. Əgərsə, vətəni satıbsa, o ən, necə deyirlər, necə deyim sizə, cinayətkardır, ən qatı cinayətkardır. Vətəni satmaq, ananı satmaq demək. Yəni o əgər vətəni satıb, öz anasını da satıb. Bilirsiniz? Buna görə də onların dedikləri, yəni heç bir istər mətbuatda çıxış eləsinlər, istər haradasa digər ölkələrdə. Doğrudan da düzdür, bu məcburam, bu şey deyəm, bu deyirim, vətənin satma, arasını satmaqdır, doğru düz deyir. Doğrudan delədir. Bu dəqiq bu adam özü, anasını satmaqla məşğuldur, dostlar. Adam şər atır, qanunsuz yerə, işkəncə ilə həbs olunan adamlar haqqında deyir ki, onlar vətən xaindir. Onlar vətəni satıb. Faktik olaraq, günahsız insanları iddiam etdiyinə görə, günahsız insanlar həbsini haqqı qazandırdığına görə bu adam fakt olaraq bu dəqiqə vətənini satmaqla məşğuldur. Yəni, anasını satır bu adam bu dəqiqə. Digər təmki verin. Çox doğru danışır. Ben onların səsləri gəlir, ona orada xidmətə çıxışlar eləsinlər. Onlar heç bir bəraat qazandıra bilməyəcəklər. Ona görə ki, satqın hər yerdə satqındır. Vətənimizi satan, vətənimizə xain kəsilən insanlar bizim hüquq mühafizə orqanları tərəfindən yəni cinayətlər, cinayət qaldırılmalıdır onların haqqında və ən, yenə deyirəm, ən belə yüksək səviyyədə onlar cəzalanmalıdırlar. Bizim prokurorluq əməkdaşları da bu sahədə düzgün, necə deyirlər, obyektiv qərarlar çıxardı və onların yəni cəzalarını layiqli cəzalarını verəcəklər. Mən bu insanlara qarşı nifrət hissimi bildirirəm və bizim Qarabağ müharibəsi əlilləri, veteranları, şəhid əlilləri yekdilliklə onlara nifrət edirlər və hüquq mühafizə orqanlarına, prokurorluq orqanlarının əməkdaşlarına öz təşəkkürlərini bildirirlər. Biz onları dəstəkləyirik. Bizim hərbi prokurorluq, hərbi prokurorluğun bu işlərdə böyük yəni nailiyyətləri olub və hərbi prokurorluğun arxasında biz sıx birləşərək onlara nə köməklik lazımdır göstərməliyik və o insanların ifşasına, yəni axıra kimi biz, yəni onların ifşa edilməsinə yəni tərəfdarıq. Dostlar, eşitirsiniz, fikir, deyətləm şey fikirin, ha? Yalnız xanlar Vəliyev bu işlə təşkil edir. Xanlar Vəliyev ola müdafiə edirlər. Niyə? Xanlar Vəliyev günahı yoxdursa. Xanlar Vəliyev niyə belə tüzanmışanlıq edib əliyağa düşüb 2019-cu ildən ki? Üçün bundan qaba başlayıb bir şeylər. Bu çıxışlar hamısı 2019-dandır. Ben bunları niyə bilsə verirəm, yada salıram? Ki, biləsiniz ki, xanlar Vəliyev diyanmadan müdafiə olur. Xanlar bəllidir, mənə bu adamlar lazımdır. Cəmiyyətdə bu gözlü insanlar var, ha? Bunlar xalqımızın bədənində irin verən yaralardır. Bu əxlaqsızlıq ki var, bunları indi göstərdirlər. Cəmiyyət bunun qramanıdır. Bu, buradan danışdı. Bunun qohumları var, qonşular, bunun arvadı var. Param bacım olsun. Bu dəqiqə dönüb, tülməli ərinlə ki, sən namuslu adamsın, hə? Sən necə nakişirsən ki, gedib mənim kimi bir qadınım, ərinin haqqıda böhtən danışırsan. Niyə? Sən kimsən? Sən prokurorsan, sən müstəndiqsən, sən orada şahid olmuşsan, sən görmüşsən gözünlə, sən xeyri ola, çıxıb bu şeylər danışırsan. Arvadı gələk, nə o deyə? Bu dəqiqə həyat yoldaşı onun, mənim anam bacım olsun. Yapışmalıdır bu adamın sifətinlə, tüpürməlidir bunu alçaq sifətinə. Deməlidir, yox, Rəş, sən niyə mənim adımı batırırsan, hə? Niyə mənim uşaqlarım bu sabahçıdan məktəbə gedəndə deməlidir ki, sən atın axşam efirdə danışır köpək oğlu, ona buna böhtən atırdı, niyə? Anlamadım. Niyə sən, vətəndaş? Sən niyə rüşvət xor, korrupsiyada xanları müdafiə eləməlisən, niyə? Səndə bu ehtiyac hardan yaranıbdır? Səni nə ilə şantaj edirlər? Əslən vətənlər, bu adamlar hamısı təhlükənin üstündədir. Bu danışan var ha, sabah bu həvəslə gəlib, dedir sən üzvü, and olsun Allah.
Anasının yüzünde durur bu adam. Anasını satar. Satır gözünüzün kabağında. Görürsünüz. Bu vətəni satır. Öz dedi ki, vətəni satan anasını satır. Düz deyir. Mən də şəhərdəyəm oyundan. Vətəni satmaq, anası satmaqdır. Adam anasını satır bu dəqiqə. İndi bunun anası sağdırsa, ölüb da Allah rəhmət eləsin. Sağsa dönüb deməlidir ki, ay bu döşümdən sənə verdiyim üçün haramın olsun. Sənin nəyinə lazımdır ki? Gidirsən həbsdə yatan insanların haqqında nağıl danışda, böhtan danışırsan. Sən nəyə görə belə rüşvət ol, alçaq bir adam müdafiə eləməzsən? Niyə? Sən kimsən? Əslən vətənlər, o danışan adam bilirsiniz da, Qarabağ əlləri ilə bitirəndə nələr nələr, güya bunlar qazilərin adından danışırlar. İnci məsələ heç bir qazi məndən, mənim də tayfımda xeyli qazi var. Dünən bir nəfər mənə zəng eləyibdir ki, bir qaziyə maddi kömək lazımdır. Xahiş edirəm onun kartını qoyun efirə. Xalqa müraciət edin ki, o da kömək eləsin. Mən əzizə vətənlər açıq biləsiniz. Abid Qafarovun həbsindən sonra qazi məsələsində şübhənə yaşamağa başlamışam. Hər mən qaziyəm deyən adama hələt inanmıram mən. Abid Qafarovdan sonra mən o məsələyə bir də Elmar Allahverdiyevin elədiyi hərəkətlərindən sonra mən o efirə kart qoyunayım, bunlara son qoymuşu. Xahiş edirəm, heç kəs bundan sonra mənə o məsələ ilə bağlı müraciət edə bilməsin. Biz yalnız Valide xanımın kartını efirə qoyuruq. Bir də İlham Astanoğlum tutdu. Hətta o günləri Rusiyadan bir nəfər soydaşımız mənə xahiş elədi ki, gücüm 20 manata çatır, istəyirəm 20 manatı Xavər xanıma kömək edəm. Onun mənə kartını atın, dedim, yox, mən kəsin kartı ata bilmərəm, pulu göndərin, Validə xanıma narahat olmayın. Amma yazan ki, bu 20 manat tutacaqdır Validə şeyə, Xavər xanıma, onu Validə xanım çatdıracaq. Bizim artıq başımıza gələn çox böyük bir problem idi, biz ondan dəst çıxatmışıq. Amma mənim üçün maraqlıdır. Baba adam danışır, bu adam qazilərin adından danışır, veteranın adından danışır. Sonra onun təşkilatının üzvü olan neçə qazi bu adama etiraz elədi? Neçə qazi çıxıb efirə dedi ki, binamı köpəyə oldu, sən niyə belə yalan danışırsan, bizim madımızı niyə batırırsan? Niyə? Anlamadım. Onda o qaziyə mən nekümə eləməliyəm? Necə olur ki, sən qazi olaraq başqasını tuturmaq məqamı gələndə o at kimi onun üzrə durursan, böhtən atırsan? Və yaxud da at kimi onun üzrə duran qaziyə sən etiraz edəmirsən? Sən də qazistən. Bu tamaşa edirsə, bağırsan belə. Cəmiyyət olmamalıdır ki. Sən qaziliyi görsət, mən də sənə qazi kimi örmət edeyim, kömək edeyim. Yoxsa sən, ya özün, ya da ki, üzvü olduğun təşkilatı rəhbəri, dura ona bunu böhtan ata, sən də durub baxasan, mən niyə sənə örmət edəməliyəm? Ay cəmiyyət, ay xalq, ay millət. Qazi belə olmaz ki. Ki, siz vətənli orada döyüşmüsünüz. Siz ölümün gözdə dik baxmısınız. Siz indi nədən çəkirirsiniz ki, belə ləyəqəsi gədələrin rəhbəri altında sən niyə otumarasan? Dostlar, demişdim, mən şərh verməyəcəm bunların çıxışlarını. Amma otağa diqqətdən baxın, siz xarş edirəm, diqqətdən yada saxlayın. O stolu, o stolun üstündəki bayraqları, o şeyləri, divarın rəngini, şikafı və s. Xarş edirəm. Mən Alev babaya... Tanıdınız həmin otağı. Bu dəfə demək, adam oturub sağ tərəfdə, o oturan solda başda oturmuşdu. Həmin divar, həmin rəng, həmin aboylar, həmin stol, stolun üstəki də bayraq. Fikir veririz. Qarabağ müharibəsi, əllər veterana və şəhid ailəşdirmə birliyinin veteranı. Mən də... Hə, Qarabağ, deməli, bu Mehdi-Mehdiyevin təşkilatıdır, eləmi? Qarabağ əlləri, nə bilməndən də bu... Ya, yox. Bu Cəlil Xəlilovdur yoxsa? Həsən Vətən, bunu bilən dəqiq varsa, bu təşkilatın adını beşinizdə siz. Bu təşkilatın sədri kimdir? Mehdi-Mehdiyevin təşkilatıdır bu, yoxsa Dada Şirzəyevin yaratdığı Cəlil Xəlilovun idarə etdiyidir? Hansıdır? Eşitmişəm, həm də özüm YouTube-larda görmüşəm. En çayli hərbi hissədə edilən bu nətədiyimi bu Azərbaycanlığa sığmayan bu işlər ki, orada bizim əskərlərimizi, polkovniklərimizi, bizim hərbi hissənin
insanlarını satmaq, ermənilərə satmaq və onların yerlərini hardadır, necədir deməkdə biz bilirsiniz bu... Bu adamı tanıyan var mı? Mən çox xahiş edirəm, mən belə heç birini tanımıram. Bu tanıyan kimi yazın bura söhbət pəncərəsinə, bu adam kimdir? Bu adam haralıdır, hansı kətdəndir, hansı tayfadandır, bilən varsa yazın, çox xahiş edirəm. İndi hər halda adamlar üstündən bir üstü keçib, xeyli subutlar ortadadır. Yəqin ki, əgər Allahları, vicdanları qalıb varsa, Allahları var, Allahdan tanımırlar. Bunlar çıxıb danışsalar yaxşıdır. Bunlar çıxıb ötə danışmalıdır, ki, onlar kim dəvət elədi, kim təşkil elədi, nəyin müqabilində beləndisi, alçaq hərəkət elədilər, danışmalıdır, aramısı. Vətənə xəyanət, mənə də gəlir ki, biz onları asılmalıdırlar, məhv olmalıdırlar. Heç kim vətənə xəyanət eləyə bilməz. Və eşitmirəm, mən eşitmişəm ki, onlar deyirlər, biz Qarabağda döyüşmüşük, Qarabağlar gəlib Bakıda, elə deyil. Vətənin başı əyri yoxdur, vətən bizim üçün vətəndir. Və onlar gəlib hərbi prokuraturiya, onun valideynləri gəlirlər ki, bunlar hamısı yalandır, belə. Eşitdiniz nə deyil? Deyil ki, mən eşitdim ki, onlar deyirlər ki, biz döyüşmüşük Qarabağla gəlib şeyə. Deməli, bunları psixoloji olaraq hazırlayan alçaq kim çıxanlardır ya şəfayətdirsə, çağırıb bunları məhz o formada deyir ki, bu həbs eləmişik biz sonra üçün plankəsi. Müşfiqli Əhmədi də, Əhmədli Müşfiqi. Həbs eləmiş, o belə bir söz deyil. Adamları psixoloji olaraq köhlüyürlər, nifrət şeyində. Ki, onlar sınaqlı belə deyirlər. Bu da başlayıb danışmağa inanır da. O da belə deyiblər, mahilə deyil. Başlayır, iddiam eləmək. Bir söz yoxdur. Biz hər zaman hərbi prokuraturanın işinə həmişə inanmışıq və inanırıq da. Hərbi prokuratura öz işini tam azərbaycanlıqa düzgün qurur və biz hər kəsə minnətdarımızı bildiririk. Bu insanların ifşa... Dostlar, niyə məhz Xanlar Vəliyevlər müdafiə edirlər? Niyə müdafiə nazirin yox? Şöhrət Həsənov yox, niyə? Olunması bizim üçün də, biz də istəyirik ki, bilək ki, görək bunların axırı necə oldu? Mən Yusif Yazgül Bədrəddin oğlum. Özünün hərbçiyəm. Taniyə var mı bu adamı? Xarş edin, yazın bura. Bunları görəndə adın, soyadın, hansı röyünü, hansı kətdən olduğunu yazın. Tayfasını taniyə var, tayfasını da yazın ki, bunun nəxdində olan kişilər bir baxsın da, utansın da, xədərətdir, yapsın, yaxasın da gəl kişi. Ölübsə, uşağına deyilsin ki, çıx, üzr istə də bu adamlardan. Hə kişi, nə gözləyirsiniz ki? Ölübsə adam, bunun vərəsələri çıxın, üzr istəsinlə, valide xanımdan. Həbsdə olun uşaqlardan, hamısından. Şimdi, olub da dədəmiz qorxudublar, alladıblar, ələ alıblar, nə eləyiblər? Yox, sağdırarsa, özləri çıxın, üzr istəməlidir, mütləq. Həm də müharibə veteraniyam, ikinci qrup müharibəliyəm. Mən bu... Otağa fikir verin. Bəyək bundan qabaqda oturan stolun sağ tərəfində oturmuşdu. İndi bu sol tərəfində oturubdu. Azərbaycan bayrağından Pakistan bayrağıdırsan. Fikir verin, yadda saxlayın o məsələlərlə əlaqədər düşünürəm ki, vətən xainləri güllələnməlidir. Vətən xainlərinə heç vaxt, heç kim hörmət eləməməlidir. Ümumiyyətlə, onların ölkədə bu torpaqda yaşama haqqı yoxdur. Bu bir, bizim dövlətimiz var, hökumətimiz var, qanunlarımız var, ən azından hərbi prokuraturamız var. Bunlar bu işdən çox ciddi məşğuldurlar, gözəl nəticələr əldə ediblər və həmən vətən xainlərini layiqincə cəzalandıracaqlar. Biz də onlara bu işdə dəstək olacaq. Mən Ələkbərova yeganə hacı qızım. Şəhid ailəsi olaraq fikrini çatdırmaq. Bu, qadın istəyəsindən vətənilər şəhid ailəsi deyil. Bunun birinci dəfə ərdə olduğu kişi doğrudan da şəhiddir. Deyəsindən Rasim Olubadı, Gəncədəndir. Onu mən haqqında kifayətə məlumat toplamışam. Şəhid olub o. Amma o şəhiddən sonra bu qadın başlayıb əxlaqsızlığa, əslən vətənilər. Bunu gəncəllər gözəl bilirlər. İlk dəfə Gəncədə, mən bunları mütləq deməliyəm, ona görə deyirəm ki, bu əxlaqsız qadından istifadə edib, mənim xalqımdan qeyrətli övladlarından birini həbs ediblər.
Onu eləməsəydilər, bəlkə də bunun haqqında biz bir danışmayacaq da, bir maraqlandırmaz da bizi. Çünki beləncə əxlaqsız Azərbaycanlılar dünyada çoxdurlar. Amma mütləq bunu tanımalıdır millət. Deməli, şeydə ateist olub deyəsən Gəncədə, ateistin müdürü Nərman. Nərman bunu saxlayıb. Bu faşəymiş orada. Bunu saxlayıb Nərman. Sonra da Nərmanın deyəsən ailəsi bilir. Deyəsən, yox, bunu mən dəqiq orada Gəncədən sağ olsun insanlar tanıyırlar, mən dedilər. Deməli, Nərman ailəsi bilibdir ki, o bundan gəzir, oturdurur, ailəsi az qalıb dağla, götür bunu apar Bakıya. Bakıda saxlayır. Bunu deyirəm, bunun bir oğlu var, iki oğlu var. Biri Amerikadadır, biri Bakıdadır. O Bakıdakı bilsin ki, o dədəsi kimdir. Bundan sonra bunu başqa bir prokuror alır. Və göstərən budur ki, prokuror bunu alıb bilə-bilə ki, bu Nərmanın saxlamasıdır, bu fahişə əxlaqsız qadındır. Bunu özünü arvad edirsə rəsmi olaraq. Demədi ki, onunla da eyni vaxtda əlaqəsi olub o prokurorla. Prokuror öz arvad öləndən sonra bunu çağırır. Bundan da bir uşaq olur, həmin o prokurorda. Mən bunun haqqında ayrıcana bir veriş verəcəyəm. Niyə? Çünki məhkəmə material qərarlarını saxtıraşdırıblar əsləmətənlər. Şəhid statusunu 2094-cü ildə şəhid olan Rasım haqqında onun şəhid olma vaxtını əsləmətənlər 2000-ci ildə hesablanması barədə belə ağla batmayan bir məhkəmə qərarı qəbul olub ki, bunun 4-cü ildə nesəni kişidən olan oğlunu şəhid ailəsinin üzvü kimi tanısınlar. Təsəvvür edirsiniz siz. Adam şəhiddən sonra onun ruhuna hörmətsiz eləyərək fahişəlik eləyibdir. Gedib 1000 lirə kişi ilə gəzibdir. Sonra üçüncü, dördüncü bir kişidən doğub, o kişidən olan uşağını sonradan məhkəmə qədər verilən məhkəməyə güya ərin əvvəl itki düşmüş hesab ediblər Rasimi. Rasim səhvlər və misadı. Məhkəmə də onu itkin düşmüş elan edib. Qanun belədir ki, birindən sonra ölmüş elan eləməlisən. Bunu ölmüş elan ediblər. Sonradan məhkəmənin qətnaməsində dəyişiklik ediblər. Xanlı bu Elmar Vəliyevin rəhbərliyi oturub şeylər hamısı. Məhkəmənin qətnaməsində yazdırıbdır ki, onun ərini ölmüş hesab olunması, şəhid daha doğrusu olmuş hesab olunması 2000-ci ildə hesablansın. Yəni o 2-ci, 5-ci kişidən doğduğu uşaqdan sonra və onu gedibdir şəhid ailəsi kimi özünə və həmin o başqa kişidən olan oğluna şəhid statusu alıb. Şəhid ailəsinin özü statusu. Oturduğu otağa diqqətlə baxın, bayaq kimi yenə sol tərəfdə oturubdur bu. Bayraqları görürsünüz, fikir verin. Həmin kabinetdir. İstəyirəm bu son hadisələrlə bağlı. Mənim yoldaşım zabit kapitan Əlikbərov Rasim, yəni 90-cı illərin əvvəllərində hamıya bəlli idi ki, ölkədə bir xaos hökm sürürdü. Siz nə başa düşdünüz? Mənim yoldaşım Rasim Əlikbərov ölkədə xaos. Özünün güya şəhid ailəsi olduğunu biriniz istəyir gözə soxa. Halbuki bu adam şəhidin ruhuna hörmət edən, mən bunun deməli qohumları ilə də əlaqə olub tapmışam, əlaqə saxlamışam, onlara mən də dediyim məlumatlar var, hamısı ki, bu kimdir, nəsidir bunun haqqında, kifayət qədər məlumat var. Bu adam əxlaqsızlıq elədiyinə görə, Rasim ruhunu təhqir elədiyinə görə, bundan imtina ediblər əri tərəfi, Rasim tərəfi. Bugün də danışın, nifrət edirlər bunun davra həyatına. Bunun haqqında hər şeyini öyrənmişəm. Belə əxlası küsə qadından istifadə edib, İlhan Maslaroğlu ki, tuturan gədə binamuslar, siz elə bilirsiniz, cəzası qalacaqsınız. Siz zibilləriniz elə bilirsiniz ki, xalq bilməyəcək. Hamısını açıb, mən xalqa göstərədə bilirsiniz kimsiniz. Yəni, o dövrdə hakimiyyət uğrunda müxalifət və iqtidar arasında ancaq kreslo davası getdiyi bir vaxtı millət, xalq, belə deyək ki, bir çaşqınlıq içində idilər. Bilmirlər irəli geçsinlər, çünki onları artıq arxada müdafiə edəcək bir hakimiyyət yox idi, belə desək. Və o zaman, sözsüz ki, o zaman könüllü batalyonlarda bizim çox məsul, cəsur, mərd igid oğlanlarımızı itirdik. Onlar döyüş bölgələrində öz şücaət göstərdilər və eyni zamanda həmin
batalyonlarda özümüzden olan düşmənlərimiz de çok idi. Onlar da bir cürə, bir başka cürə təxribat aparırdılar. Ve 90-cı ildə Ulu Öndərimiz hakimiyyətə gələn vaxtı, dönün özür istəyirəm, mənim yoldaşım onda belə bir məsələnin rəhbəri idi. Ve hiç yanından çıkmaz, aeroportdan Ulu Öndərimizi qarşılayan anda bu ayağa qalxdı, dedi, axır ki ölkənin, millətin yiyəsi gəldi, çıxdı və indi torpaqları qorumağa bilirik ki, kimdən, necə qorumaq lazımdır. Və mən biz de Ulu Öndər dediklerinde gəlir altı rövünü verdirir mənim. Hakimiyyətə gəlmək qalmaq üçün 1 milyon insanın qaçqın elədi, 6 dənə rövünü satdırır mənimlərə. İndi de uldana qaytarıb qəhrəmanlıq edir. Düşündüm ki, bunun söz gəlişi deyir ve bir hafta 10 gün ərzində bir de gördüm ki, bu idarəni təhvil verib özü rəhbər olurla ve gedib insani hərbi hissədə zabit kimi hərbi qulluğa daxil oldu ve eşitmiş olası rəhmətli Fikrət, General Fikrət Məhmədovla silahdaşı olubdu, Çin-Çinlə döyüşüblər və o vaxtı Milli Ordu hələ Ulu Öndər hakimiyyətə gələndən sonra yeni-yeni formalaşırdı və belə bir hərfədə onları cəbhə bölgəsinə yollandılar və 94-cü ilin aprelin 11-də son o hücum vaxtı mən yoldaşım şəhid oldum. 94-cü ilin aprelin ərsən vətənlər bunun yoldaşı itkin düşüb. Rasim Mələkvarov itkin düşüb. Bilinmir, sağdır, əsirlikdədir, bilinmir o. Qanunla, hiç bugün də bilinmir ha. Sadəcə olaraq qanuna uyğun olaraq, qanuna uyğun olaraq, dostlar zəng eləməyin, xahiş edirəm, efir elan eləməmişəm. Deməli, qanuna uyğun olaraq, itkin düşmüş elan edir bu adam, Rasim Mələkvarov, bir neçə ildən sonra. Və yenə də mülki prosesual məsələlərin tələblərinə uyğun olaraq bir ildən də sonra ölmüş elan edilib. Yenə bu arada danışacağım sonra məhkəmə qətəmələrini göstərməklə ki, bu qadın nələr edibdir? Nə deyə bilərəm? Hər bir Azərbaycanlı kimi bir millət olaraq biz hansı faciələrdən gəlib keçmədik. Ancaq bu son yaşanan hadisələrdə məni bir şey maraqlandırır. Düşmənin bir adı var. Bilir ki, bu düşməndir. Bəs qanı qanımızdan olan, öz içimizdən olan düşmənlərə nə ad qoyaq? Vətən xainlərinə nə ad qoyaq? Ən azından onlarda yəni o qədər vicdan susmuşdur ki, susub ki, hətta Xocalı faciəsi əsrin deməzdim. Bəlkə tarixdə bir çox dəhşətli faciədir. Allah kəsməz, necə deyirlər, qəddarlığı ilə, qeyri-insani cəza üsulları ilə bütün bəşər tarixində bu bir vəhşilik aktı idi bu Xocalı faciə. Nə tez bunu unutdular. Axı bizdə o zaman o Xocalıda elə igid oğlanlarımız var idi, ailə başçıları var idi. Onlar vətən... Hə, gör kim nədən danışır ilahi, hə? Gör kim nədən danışır. Satqınlıq etsinlər deyə onlara təzyiqlər inmişdi. Onların yandırılsa da, başları kəsilsə də onlar vətənə xainət etməmişdilər. Bəs yaxşı, bu vətən xainlərinə biz nə ad qoyaq? Nə ad qoyaq ki? Bunlar bugünkü gündə ölkəmizin bu cür çiçəkləndi. 27 il ərzində biz ölkədə baş verən bu, necə deyirəm, tərəqqini həm iqtisadi bütün sferalarda, həm beynəlxalq sferada, həm iqtisadi sferada olan inkişaf dövründə bunlara nəd verək və bir tərəfdən də müxalifətin onların dəstəkləməsi biraz mən qəbul edə bilmirəm ki, həmin müxalifət ki, zamanında o xaos olan dövrdə biz onların da hakimiyyətdə olan dövrdə. Deməli, o qədər xaos olub ki, o dövrdə düz deyil. Bu başlayıbdı öz şəhidlərinə xəyanət eləməyə. Baxın, 94-cü ildə, yəni o müxalifət olmayanda, Heydər, bu Ulu Öndər dediyi adamın hakimiyyəti dövründə bunun əri itkin düşüb. O gündən də başlayıb fahişəliyə. Mən sizə soruşacağım, çox xahiş edirəm, amma səhvə cavab verirsiniz. Sizcə bir şəhid qadının, şəhid ailəsinin, şəhidin qadının əxlaqsızlıq eləməsi Azərbaycan xalqının daha böyük təqdirləkədir, yoxsa hər hansı bir kişinin gedib erməninin cinsəl əqədə olunması, hətta belə bir şey olubsa da. Hansı bu milləti daha çox hörmətsizlikdir? Hansı daha çox murdar hərəkətdir? Baxmayaraq, hər ikisi murdardır. Amma müqayisədə sizcə hansı da ağırdır? Bu qadının şəhid ailəsi olu-ola əxlaqsızlıq eləməyi, hə? Dördüncü kişidən uşaq doğub, şəhidin övladının, şəhidin statusunda suistifadə eləməyi daha alçaq hərəkətdir, yoxsa şər və böhtən
Esasında hapse olan adamların hakkını değilen bu yalanlar, uydurmalar. Bu kadın, aziz vatandaşlar. Bilirsiniz, bedenini satmak her adam öz işidir. Onun hakkı hüququdur. Satar satmak özü bilir. Ama bunu böyle ibarəli, şahit statusundan istifadə eləmək, güya bir siyaset, hələ bir siyasetten danışma. Bu, əxlaqsızlığın kvadratı deyil, bu kubudur. Adam ne kadar həyat sırtıq adamdır ki bu kadın. Baxın ha, bilə-bilə ki fahişədir, bunu tanıyırlar, bilirlər. Çıxır efirə, günahsız insanlar haqqında böyükdən danışır. Və şəhidin adından istifadə edir. Mən şəxsən burada müraciət edirəm Rasimin qardaşına, bacısına, ailə üzvlərinə. Etiraz edin bu kadının hərəkətlərinə, etiraz edin, mövqeyizi bildirin. İmkan verməyin bu sizin qardaşınızın ruhunu belə əl asasını, alçasın, dolasın. Rasim, mən onun haqqında öyrənmişəm, tələb yoldaşlığından çox gözəl insan olub. Allah ona qanı rəhmət eləsin, ölübsə. Yenə deyirəm, hələ də, yəni məhkəmə qaydasında ölmüş elan olunub. Rasimin öldüğü altı bilinmir. Allah eləsin, sağ olsun. Günlərin bir günü peyda olsun ki, əsriyyətdən xilas oldu, qaçdı. Allah eləsin. Amma ölübsə Allah rəhmət eləsin. Onun haqqında çox gözəl fikirlər deyiblər mənə. Elə gözəl bir kişinin qadını olasan, sonra başlayacaq əxlaqsızlığa, fahişəliyə, baxın, amma onun dadını istifadə edəsən. Ümumiyyətlə, bəli, hüquqşünas ki, mənim bir təşrifim var, dostlar. İstəyirəm, xalqım da bunu dəstəkləsin. Şəhid qadını, heç kəs ona, mən sizə deyim də, ərə getməyə, qadını qadağan edə bilməz bizim dinimizə görə. Qadına əgər ər ölübsə, mütləq imkan varsa ərə getməyə, adalə qurmalıdır. Suvab işdir bu. Amma ərə gedən şəhid qadını şəhid ailəsi statusundan mütləq çıxarılmalıdır. Mütləq. Çünki artıq başqa bir kişinin ailəsidir. Onun o şəhid statusuna o ərə gedənə qədər saxlaya bilər şəhid ailəsinin statusunu. Ərə gedəndən sonra o şəhidin hesabını aldığı pulu başqa bir kişinin xərcləməyə ola bilməz bir şey olsun. Şəhidin uşağı varsa başqa şey. Şəhid ailəsidir. Amma qadın ərə getirsə, bu mənim hüquqşuna sibənəşmamdır. Mütləq onun statusuna son qoyulmalıdır. Şəhid ailəsinin statusu. Bir baxın, bu qadın gedib fahişəli eləyib. Gedib İmranla yaşayıb. O ateistindən müdürüdür şimdi Gəncədə. Prokurora gedib ailə qurub. Min nənə adamla görüşüb adam. Və bu adam durub efirə, çıxıb efirə. Dördüncü ərindən danışmır. Demir, mən onun arvadı kimi danışıram. Demir, ha, mən ikinci oğlum başqa adamla olubdur. Mən onun anasıyam, ondan danışmır. O da danışmır şəhid ailəsiyim. Mən şəhid ailəsiyim. Anlamadım. Bu başa düşmədim. Mən istəyirəm, biz xalq verir desin, deyəm mənə. Mən, bəlkə anlamıram mən. Bu adam 94-cü ildə ölən Rasimin arvadı olubdur. Ondan sonra 4-5 kişi ilə görüşüm. Ərə gedib, hələ mən pozulum demirəm. Faktik olaraq mənə deyilən məlumatım bir İmranla qalıbdır, yaşayıbdır. Qeyri rəsmi olaraq. Amma bir dənə də prokuror bunu rəsmi salıbacaqsa, bu kimin ailəsidir? Şəhidin yoxsa prokurorun? Siz nədə fikirləşirsiniz? Gəncəlilər, siz bu qadını prokuror arvadı kimi tanıyırsınız, yoxsa şəhid ailəsi kimi? Olmaz, belə şey olmaz ki. Belə olmamalıdır. Bu qanun bunu düzəltməlidir mütləq. Mütləq qanunda maddə yazılmalıdır ki, şəhid qadını ailə qurduğu andan etibarən şəhid ailəsi statusu itirir. Aydındır mı? Dəndində də gördük onları idarəçiliyində, xalqa bu torpağa can yandırmaqları da hər şey göz qabağında oldu. Mən bir mənalı şəkildə deyirəm, o vətən xainlərinə heç bir şəkildə güzəşt olunmamalıdır. Əgər bugün onlara güzəşt olunsa, o zaman mən düşünürəm ki, bir bütün millət ayağa qalxar ki, bu dövlət vətən xaini müdafiəsinə nad qoymaq olar. Mən düşünürəm, onlar layiqli cəzalarını almalıdırlar. Biz şəhid ailəsi kimi, mən şəxsən onu bağışlamaram. Heç bir halda. Vətən xainlərinin tutulmasının həbsi ilə bağlı onların valideynlərinin etirazından necə deyərək, öz münasibətimi bildirmək istəyirəm. Hər halda bugünkü gündə bizim bu güc orqanlarımızda, təhlükəsizlik orqanımızda yetərincə mütəşəkkil kadrlarımız var. Və həbs olunan
kəslər elə-belə həbs olunmur. Deməli, onun əsası var ki, kökü var ki, onlar bugünkü gündə həbs olunmuşlar. Görün, ha, görün, belə əxlaqsız qadınların əliyinə nələr olur bu məmləkətdə. Görün, bu fahişənin əliyinə nələr olur, əzizən vətəndaş. O sənin başı bu oynatırlar. Bu Heydərizm mahiyyəti budur. Əxlaqsız qadın əliyinə namuslu kişini həbs elətdirirlər, şərlətdirirlər. Namus əxlaqsız bir qadın çıxır. Valide harım kimi anıya, əxlaq dərsi deyir. Ki, onlar deyə övladlarına ayaq tərbiyə verməyiblər deyə. Ona görə bu gündədirlər. Həmin valideynlər nə haqla onlar zamanında əgər öz evlatlarına o vətənpərvərlik ruhunu tərbiyələməyiblərsə, bu zaman, bu indiki halda onlar nə haqla hökumətdən, o güc orqanlarından, hərbi prokurorluqla onların azad olmasını tələb edə bilər. Onların heç mənəvi haqqı yoxdur. Və şəhid ailəsi olaraq mən bütün, yəni haqqım çatır ki, bütün şəhid ailələri adından... Gördünüz, şəhid ailəsi olaraq haqqım çatır. Yəni, bizim şəhid ailələri başımızda yeri var. Amma bu şəhid ailəsidir bu. Bunun 4-dən, 5-dən əri olub. Bu hansı ailədir, başa düşmədim. Qanunda boşluq arasan vətəndən, mən burada müraciət edirəm şəxsən Qudret Həsən Quliyevə. Dünən adını səhdi biz efirdə, onun bir mövqeyi ilə bağlı. Mən müraciət edirəm Fazıl Mustafiyyə. Mən müraciət edirəm Vahid Əhmədova. Lütfən, parlamentdə məsələ qaldırın. Şəhid ailəsinin statusu haqqında, şəhid statusu haqqında qanunda dəyişiklik mütləq eləmək lazımdır. Şəhid ailəsi kimə deyilir? Onu yazılıbdır. Şəhid ailəsinin üzvü, əri, arvadı, övladları, valideynləri və az yaşlı onların himayəsində olan bazı qardaşları. Bu da hamısı ətraflı yazılıb. Amma mütləq şəhidin xanımı ilə bağlı orada bir bənd artırılmalıdır ki, şəhid ailəsi statusunda olan xanım ikinci ailə qurduğu andan etibarən həmin statusunu itirir. Yoxsa biz əzizən vətənlər şəhidlərimizə qarşı çox böyük hörmət edirəmiş olacaq. Belə əxlaqsız, namussuz qadınlar, millət, bu şəhid ailəsinə ləkədir bu qadın. Şəhidin ruhu bilirsin nə qədər inciyib, Rasimi. Əgər öldürsə o. Əgər bu dəqiqə Rasim o dünə dadsa, təsəvvür edin də onun ruhu nə qədər narahat dindir. Mənim üçün çox qərbə gəlir ki, Rasimin qadısı, qardaşı, valideynləri, qovumları, ola niyə bu qadının belə həyatsızlığına göz yumurlar? Niyə demirlər ki, sən kimsən bizim qardaşımız haqqında danışırsan? Sən kimsən? Bir ənə deməli, Rasimin oğlu olub, o da Amerikadadır. Deyilir, o çox qabiliyyət uşaqdır. Amma prokurordan olan oğlu da şeydə zəncir taxıb gəzir Bakıda, lotluqla məşğuldur. Belə anası kimi eyni əxlaqdadırlar. Çünki oğlun kişili olsa, ayda anası beləmsə istifadə olunmazdı ki, elə deyil. Niyə üçün ki, prokurordan da olub o da. Onda dəsi prokurordur, şəhid uşağı deyil, amma statusu şəhid ailəsi özüdür. Bu qədər satıqalıq olmaz ki. Bunu araşdırın, jurnalistlər. Gedin və araşdırın, bu adam kimdir? Bunun ikinci oğlunun şəhid rəsmi nə ariyyəti var? Bu adam indi özü görsə, deyir ki, mən şəhid ailəsini tələb edirəm. Anlamadım, prokuror şəhiddir. Gəncə ATS-nin müdürü Nərman şəhiddir. Belə olmaz axı. Qanunu düzətmək lazımdır ki, bizim şəhidlərin ruhu narahat olmasın. Şəhidlərimiz təkrar olunmasın. Dövlətimizdən, hərbi prokurorluqdan xahiş edim ki, onlar layiqli cəzalarını alınsın. Çünki mən düşünürəm ki, onları istənilən bir halda cüzi güzəşt olunması elə bilərəm ki, o şəhidlərin qanına hörmətsizlik olar. Dostlar, xahiş edirəm, abunə yaddan çıxmasın, bir də bəyəmə yaddan çıxmasın. 5228 nəfər hazırda biz izləyik YouTube-da. Lütfən, sələ əsas mövzumuza gəlb çatmamış. Arəstun bəyən, bugün çıxışım verəcəm sizə. Çox vacib bir müsahibəsi var onun. Amma məcburam ki, bunları da təqdim edəyəm, bu çıxışları da. Bunları xalq bilməlidir. Tanımalı da bunlar kimdir, bunun qonşusu var, qohumu var, bu adamları yapışıb yaxasını demək lazım. Ya kişi, artıq məhkəmə qərar verib. Siz niyə adamlara böhtən atırdınız? Niyə təhqir edirdiniz? Canı çıxın, çıxın, indi üzr istəyin. Cəmiyyət başqa durar bilməz. Mütləq ictimai qınaq olmalıdır. Bu adamlardan tələb eləməlisiniz ki, çıx, üzr istə. Bunun oğlu var, qızı var, danışandan görə deyirsiniz, daha kimlə danışır? Qeyri adamlar var burada, dostlar. İzləyin.
Fərdi veteranı özüm vuruşmuşam Füzuli bölgəsində. Yasamar rayon, Qarabağ əllər, veteranlar, şəhid əlləri cəmiyyətinin üzvüyəm. Siz kabinetə baxın ha, bayraqlar yerində, həmin şkafın qabağında hamısı bir yerdə konveyer kimidir. Soxublar oraya, bir-bir danışdırırlar. Yasamalda bunların şöbəsi var, o danışan mindigədə var idi ha. O anasını satan. Bak bir baxın, belə təşkilidir, kampaniyadır. Demə, millətin bir hissəsi məhv eləmək üçün gədə-gədən yığırlar, kampaniya keçirirlər. Durun, danışın. Bu demir ki, bak, indi danışı da baxsa, tanımam kimdir, nəsidir. Bəlkə də bunun indi oğlu var, övladı var, nəvəsi var, baxır, utanır, xəcalət çəkir. Bəlkə də ürəyində məni söhkəş, sən ev olaz, mənim dədəm indi belə bir səhv edib, sən niyə bunu təqdir edirsən, niyə xalqı görsətsin? Yox, bunu eləmək lazımdır, eləmək lazımdır. Ki, bu adamdan bir soruşun ki, ay ata, ay baba, sənə nə düşüb axı, sən niyə nakir eləsən, gidirsən başqasının haqqında danışırsan, niyə? Sənin nə marağın var? Cəmiyyət belə olmamalıdır ki. Ay millət, biz əgər ata, bala, övlad kimi bir-birimizdən tələb eləməyəcəksə, bilirsiniz, cəmiyyətdə bir yaşayış qaydaları var, ictimai, mənlə qanunla demirəm, bizim yazılmayan qanunlarımız var, bizim törələrimiz var. Ay, kişi yerə belə davranmaya. Ay, kişi başa kişinin qanunsuz tələbi necə eləməlidir? Mən də bu deyilən döyükçü yoldaşlarının sözünə şərikəm, bu vətənə xain, xainlikdə günahlandıranların heç bir necə deyərlər, onlara güzəl də heç onlara güzəl. Eşdiniz, sağında da bir adam var, solunda da bir adam var, adamı oturduqlar və hiss olunur ki, adam könlü danışmır. Bu adam şəxsən özü görürsün. Adam könlü danışmır, bəlkə də qəstəmin elədi bu hərəkədi. Sağa bax, tora bax ki, ay millət, baxın ha, mən təzik altındayım, yaşlı adamım, gətiriblər. Deyib ki, danışmırsan, statusanı alacaq, medallar min alacaq, ya peysalı kəsəcəyik. Bu alçaqlar mənə məcbur edilir. Bu danışan adam kimiz alçaqa yazıq təzik altında olduğunu sənə bu qaydada bir üzə verirdi, baxın. Təsik etmək lazımdır, bu da ki, heç nədən əmələ gəlmir. Yəqin burada bizim hərbi prokuroru bu işlə əlaqədar işləyir, baxır, bilir kimin nə cəzası var, kimin nə günahı var, hər öz günahını alacaq və cəzalanacaq. Mən Hacı Yəsarlı, Hacı oğlu. Özüm Qarabağ döyüşçüsüyəm, hal-hazırda Yasamar rayonu, şəhid əlləri, Qarabağ veteranları və cəmiyyətini üzvüyəm. Mənim də deməli bu internetdə gedən, YouTube-da gedən bu şeylər görürük, baxırıq. Özümüz də o vaxt elə döyüş vaxtı eşdirdik, özümüz də görürük. Kimsə alsın, hər hansı bir əmir verilir, bu əmir hazırlanan plan tam yerini yetirmir. Hər hansı bir boşluq yararırdı. Niyə? Sonradan bilirdik ki, kimsə bu əməliyyatı düşmənlə əl bir olub satır, bu əməliyyat tam yerinə yetirilmirdi, bizim içkilərimiz olurdu. Deməli, bu nədir? Bu vətənə xəyanətdir. Bu xəyanətkarlar da öz cəzasını almalıdır. Hal-hazırda da deyilən görə, biz hərbi prokuratura bunun üzərində işləyir. Bu da ən yüngül cəza olarsa ölüm olmalıdır. Çünki bizim öz orada şəhidlərimiz olur, torpaqlarımız gedir, vətənimizin yarısı, deməli, bu sayıda. Yaşın düşməyi məhv edirsə, deməli, bunu səbəbkar olan həmin xainlərdir. Xainlər də cəzasını çəkməlidir. Bu cəzasını çəkməndən sonra bunlar yaşayırsa, deməli, hər hansı bir yəqin ki, yaxınlarda müharibə yenə olasıdır. Deməli, bunlar yaşayırsa, yenə xainlər olacaq. Bunlar öz cəzasını çəkməlidir. Ehtiyatda olan Balkovnik Xəlilov Rəfail Yusifoğlu. Ağdam şəhərində anadan olmuşam. Balkovnik konusunu qutarıb mən Qrozun şəhərinə getmişəm, biz tələbə yoldaşlarımızla 3 nəfər ora getmişik təyinatla. Sonra isə mən getmişəm Vladimir vilayətinə, Vladimir vilayətində isə ucaq məni çağırıblar hərbi xidmətə və mənim orada demək olar ki, başlayıb bütün qulluğum. İndi qiymət verəndə bu hansı ki, belə bir hadisələr baş verib, aprel hadisələrində düzü adama çox biz təsir göstərir ki, necə ola bilər ki, Azərbaycan xalqının oğulları, gənc oğulları, sağlam oğulları, onlar əsgərlərdir. Əsgərlərə qarşı belə münasibət olsun. Mən özüm dəfələrlə hərbi prokurorluğum, Azərbaycan Respublikası hərbi prokurorluğunun göstərişi ilə, əmri ilə hərbi hissələrdə
yoxlama zamanı komissiyanın sədri olmuşam. Deməli, qiymət verəndə bu hərbi hissələrdə bölgü komandirlərinə, yüksək rütbəli zabitlərə, deməli, onların qayğısı nədən ibarətdir? Onun qayğısı əskərlərin vaxtlı vaxtında yeməyi, içməyi, geyimi, yuyunması bundan asılıdır. Deməli, Azərbaycan torpağını qoruyan əskərlərdir. Onlara isə rəhbərlik edən zabitlərdir. Amma ki, zabitlər belə hərəkət edir. Həqiqətən də dövlətə qarşı, onun prezidentinə qarşı çıxırlar. Bəzi zabitlər isə həqiqətən də vətənə xəyanət etmişlər. Və bu əskərlərin öldürülməsi, həlak Bu danışan kimdir dostlar? Bunu tanıyan var mı? Adı, soyadı bilən var mı? Haraldı bu. Bu adam danışır, deyir ki, həqiqətən də xəyanət eləmişlər. Mən soruşuram bu qardaşdan, sən bu sözü deyəndə nəyə əsaslanırdın? Sən prokuror olmuşsan, sən şurada müstəntiq olmuşsan, sən özünü orada satqınlıq eləmişsən o adamlarla bir yerdə, sən nə bilirsən bunu? Sən bu dediyi hardan bilirsən? Deyir, təsdiqli deyir ki, həqiqətən də xəyanət eləyiblər. Mən bilməyəm, bunun övladı var mı, bunun qohum qardaşı var mı? Bunu nasıl soruşun, xarşı deyiləm, lütfən. Soruşun, soruşun ki, ay əmi, ay dədə, ay baba, ay qardaş, sən bu sözləri niyə deyir ümumiyyətlə? Sən hansı zərrotda yaranmış ki, sən çıxıb xandan kimi alçağı müdafiə edirsən? Mən bunu soruşmaq istəyirəm hamınızdan. Sizin nə ehtiyacınız var ki, yaramazın birini milyardlar uğurub, kef çəkən bir adamı siz müdafiə edirsiniz? Mən özü də bilirəm ki, bu adamlar hamısı ehtiyac içindədir. Bu danışanlar var, bunlar hamısı ehtiyac içindədir. Bunlar nəyə görə bir alçaq bir adam müdafiə edəsinlər? Niyə günahsız insanlar ləkələsinlər, böhtün asılır? Niyə? Mən onu yəsə lazımdır. Bunlar durub etiraf eləməlidir ki, biz bu alçaq hərəkəti niyə vaxt eləmişik? Bir-bir hürməti Qasım Məhmədov bunları dindirməlidir mütləq. Bunlar hüquqi baxımdan lazımdır dostlar. Tərtər işin açılması üçün bu işin bir tərəfidir. Necə ki o vaxt 2017-ci ildə İlham İsmail bir yandan, Əli Kərimli bir yandan, Qərmə Zahib bir yandan, İqbal Ağadır bir yandan ictimaiyə hazırlayırdılar ha ki, orada torundan da xəyanət olubdur. Bunlar mütləq cavab verməlidirlər ki, siz bunu niyə etmisiniz? Kimin tapşırığı ilə? Məsələn, Qərmə Zahid Əli Kərimli hardan bilirdi ki, 47 nəfər vətən xaini var o vaxtı? Axı təzə başlamışsın da. Bir dəftədir, ayın üçündə, rəsmi üstündə başlayıb, ayın onda bunu danışırlar. Bunlardan bilirsiniz siz. Bu mütləq araşdırılmalıdır. Kimlər ictimaiyə hazırlayıblar? Kimlər bu xalqı inandırıblar ki, Azərbaycan Əhkəvə Zabiti erməniyə seksual xidmət göstərmək ustasıdır? Buna cavab verməlidirlər. İndi bu adamlar mütləq deməlidirlər ki, bunlar kimlə məcbur eləmişdi? Hansı metoduna? Bu, Əhsən Vətənlər Xanlar Vəliyevin cinayətkar olduğunu əlavə sübutudur bu. Bu faktlar, bu hadisələr. 2017-ci ildə bəzi adamların əli ilə, bayaq dedim mən sizə, Qərimə Zahiddir, Əli Kərimlidir, nə bilim, İqbal Ağazadədir, İlham İsmail xüsusi ilə, sonra Rövşən Məhərrəmovdur, Tərlan Eyvazovdur, Tofiq Şəbmuradov xüsusi ilə, Talih Həsmən Mədov xüsusi ilə, bu adamlar gecə gündür çalışıblar o vaxtı, ictimaiyə hazırlayıblar. Bütün bunları nə ediblər? Kimin tapşırığına? Nəyə görə? Bunu təşkil edənin özü həmin cinayətkar niyyət ki var, tərtərdə baş verən hadisələri əhatə eləyir. O cinayətkar niyyətin daşıyıcılardan biridir. Ya xanlardır, ya cəbahatdır, ya hikmətdir, ya Zakir Həsənovdur, ya Nəzmərdir, mən bilmirəm. Onun üstündə araşdırmalıdır. Amma onu da araşdırmaq tapmaq üçün bu adamı dindirilməlidir hamısı. Adın səhdiyin bütün adamı dindirilməlidir. O cümlədən də efirdə gördüyünüz bu bığlı kişi. Buna kişi demək mümkündürsə bu adam ifadə verməlidir ki, məni kim belə alçaltdı, gətirdi bu otağa, dedi sən danış ki, valideyn xanım uşağı vətən xainidir. İfadə verməlidir hamısı. ...olması və onların erməni tərəfə verilməsi bu arədə, deməli bu çox böyük, güclü bir narşeyniyədir və heç bir qanun qaydaya sığışmayan bir şeydir. Ona görə də onların, məsələn, prokurorluğun onlara qarşığı elədiyi tədbirlər, mənə elə gəlir ki, düzgündür. Çünki onların daşı adını çəkmək lazım deyildi.
İndi götürsək Çin dövləti. Çin dövlətində əgər olsaydı, onu proslasacaqdılar və salam. Heç bir əmirsiz, heç bir göstəriş olmadı. Mən elə gəlir ki, burada... Yaxşı ki, Çin dövləti olmamışıq. Baxın, dost ki, adam nə danışır. Deməli, o vaxt uşaqları asmalıydılar. İndi Ali Məhkəmə qərar verir ki, bunların günahı yox deyib. Bu, işte, ləv oldu, getdi hamısı. Bunların hamısı bələt alacaq, dostlar, hamısına. 26 nəfər artıq alıb bələt. İndi bu adamın dediyinə görə, o asaydı o 26 adamı. İndi kimə bələt eləcəkdilər. Ay, qardaş, ay, başdan dönün. Sən danışdığını anlayırsan, yoxsa yox? Dövlətə qarşı heç kəsin çıxmağa ihtiyarı yox. Cəm beləyək, burada saxlayaq 20-ci dəqiqədir. Vaxtımız başım qaçdı, bu materiallar vaxtımız xeyli yetdi. Gəlin, bugünkü verişimizin əsas mövzuna qayıdaq. Bu çıxışları mən ardını sabahsa verəcəyəm. Deməli, bu 20-ci dəqiqədə qaldı. Onu mən qeyd edeyim özümdə, üzr istəyirəm.